Salam, bugün sizə 7-ci sinif biologiyadan kesək altını izah edəcəm. Birinci suala baxaq. Hansı abiotik amildir? Biz bilirik ki, amillər iki qrupa bölünür. Biotik və abiotik. Biotik canlılar aiddir, abiotika isə cansız amillər aiddir. Baxırıq variantlara. Bizdən abiotik, yəni cansız amilləri istəyir. A da bitki canlıdır, B kəpənək canlıdır, amma C variantında isə hava cansızdır. D-də quş verilib, quş da biotik amillərə aiddir. Yəni abiotik amilə aid olan cavabımız 1-də C-dir, havadır. 2-yə baxaq. Müştərək həyat sürmək hər iki canlı üçün faydalıdırsa, bunu necə adlandırırıq? Aha, bu necə adlanır? Deməli, hər iki canlı üçün faydalıdırsa, mutualizm adlanır. Məsələn, arının çiçəkdən nektar alması, məsələn, buna misal ola bilər. Bu zaman arı nə edir? Çiçəyi tozlandırır. Aha, hansı parazitizmə misaldır? Parazitizm odur ki, biri üçün zərərlidir, biri üçün isə faydalıdır. Məsələn, baxaq, ada nə verib? Birə insan. Bəli, elə A variantıdır. Arı, çiçək hər ikisi üçün faydalıdır. Kəpənək, çiçək hər ikisi üçün faydalıdır. At pıtrağı isə biri üçün faydalıdır. Məsələn, at pıtrağı bitkisinin toxumu üçün faydalıdır, çünki ətrafa yayılır. Amma heyvan üçün heç bir təsirə malik deyil. 3-də olur parazitizmə misal birə və insan. Çünki birə insanın qanı ilə qidalanır, insana zərər vermiş olur. Parazitizmə misaldır. Keçək 4-cü sualın izahını verək. Hər bir orqanizmin yaşaya biləcəyi yerə onun nəyi deyilir? A. Ekosistem, B. Habitat. Bəli. Hər bir orqanizmin yaşaya biləcəyi yerə onun məskəni və yaxud da habitatı deyilir. 5-ci suala baxaq. Müəyyən ərazidə birlikdə yaşayan eyni canlının fərdlər qrupu necə adlanır? Müəyyən ərazidə birlikdə yaşayan eyni canlının fərdlər qrupu deyirsə, bu populyasiya adlanır. 6. Hansı biotik amildir? Biotik amil biz dedik ki, canlı amillərdir. Baxaq 6-cı suala. A. Hava, hava abiotikdir. B. Su, su da abiotik amildir. C. Torpaq, torpaq da abiotikdir, yəni cansız amildir. Amma D variantına baxın, bitki verilmişdir. Bitkilər canlılara aiddir, yəni biotik amillərə misaldır. 7-ci sual. Canlılardan biri üçün faydalı, digəri üçün heç bir təsiri olmayan qarşılıqlı əlaqə necə adlanır? Aya baxaq, deyir ki, parazitizm. Parazitizm odur ki, biri üçün zərərlidir. Aha, yəni biri üçün faydalı deyil heç burada. B-yə baxaq. Kommensializm. Bəli, kommensializm nədir? Biri üçün faydalıdır, digəri üçün təsirsizdir. Kommensializmə biz nəyə misal göstərə bilərik? Məsələn, bayaqki nümunədə yazılmışdı ki, at pıtrağı heyvan. Bəli, at pıtrağı bitkisinin toxumlarının yayılmasında, məsələn, at pıtrağı bitkisinin toxumları heyvanın bədəninə yapışır və uzaq məsafələrə yayılır. Bu zaman at pıtrağı bitkisinə faydalı olsa da, heyvan üçün onun toxumunun uzaq məsafəyə yayılmasının heç bir əhəmiyyəti, təsiri yoxdur. Yəni 7-ci sualda biri üçün faydalı, digəri üçün heç bir təsirə malik olmayan qarşılıqlı əlaqə kommensializm adlanır. Keçək 8-ci suala baxaq. Eyni habitata uyğunlaşan fərqli orqanizmin populyasiyaları necə adlanır? Eyni habitata uyğunlaşan fərqli orqanizmlərin populyasiyaları təbii birlik adlanır. Yəni 8-də olur B variantı, təbii birlik cavabı. Keçək 9-cu suala baxaq. 9-da bizə nə deyir? Aha, 9-cu sual. Qov göbələyi və palıd ağacı arasında hansı qarşılıqlı əlaqə var? Qov göbələyi və palıd ağacı arasında. Deməli, qov göbələyi biz bilirik ki, palıd ümumiyyətlə ağaclarda parazitlik edən göbələkdir. Burada bir tərəf üçün zərərli bir təsir var. Məsələn, palıd ağacı üçün zərərli bir təsir var. Qov göbələyi çünki palıd ağacının deməli üzüm maddələrini qəbul etdiyinə görə palıd ağacına ziyan vurur. Yəni burada olan qarşılıqlı əlaqə parazitizmə misaldır. 10-cu suala baxaq. Biotik amillərə misallar yazın. Biotik odur ki, canlı. Amma abiotik isə cansızdır. İnkar şəkilçisi varsa abiotik. Burada artıq cansız amillərdən söhbət gedir. Biz biotik amillərə misal göstərə bilərik. Məsələn, bitkilər, daha sonra insanın elə özü biotik amildir. İnsan da təsirsiz qalmır həm bitkilərə, həm heyvanlara. İnsanın da çox böyük təsiri var. Daha sonra biotik amilləri misal göstərə bilərik. Bitki, insan və heyvanları da misal göstərmək olar. Bugünkü izahımız bura qədər. Sağ olun.